Axşamınız xeyir, dəyərli izləyicilər, söz arası proqramı efirdədir. Günün vacib hadisələrini və proseslərini müzakirə edəcəyik. Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin xanım Hacıbəyli ilə. Axşamınız xeyir, Gültəkin xanım, xoş gördük. Axşamınız xeyir, Qənimət bəy. Və günün ən vacib müzakirə mövzuları. Bugün bizim söhbətimizin predmeti olacaq, hər zaman o son günlərdə olduğu kimi Oqtay bəy Gülaliyevlə bağlı məsələ xüsusilə diqqətdədir. Bu məsələ nə qədər ki, dəyərli izləyicilər, ciddi şəkildə araşdırılmayıb, adekvat hələ ki, laf bəri başdan hüquqi qiymətini almayıb. Əlbəttə, bizim siyasi yanaşmalarımız təkzib olunmayıb deyə bilərik. Yeri gəlmişkən, Gültəkin xanım, sizin bugün bu məsələ ilə bağlı bir yazınızı oxudum. Əgər etiraz eləmirsinizsə, onu mən izləyicilərə də təqdim eləyim. Bu, bir çox məsələlərə aydınlıq gətirə biləcək bir yazıdır. Buyurun. Deməli, dəyərli izləyicilər, bugün Gültəkin xanım Hacıbəyli Oqtay Gülaliyev ilə bağlı, bu hadisə ilə bağlı bir çox maraqlı bir qeyd yazıb. Oqtay Gülaliyev dəfələrlə Milli Şuranın Koordinasiya Mərkəzinin iclaslarında müxtəlif maşınlarla güdüldüyünü demişdi. Elə vurulmasından öncəki son iclasda da bir maşının davamlı şəkildə onu güdüldüyünü, hara gedirsə arxasınca gəldiyini demişdi. Hətta gülə-gülə istədim deyəm ki, gəlim sizin maşında əyləşim, məni hara istəyirsiniz, siz aparın, həm sizə rahat olsun, həm mənə demişdi. Oqtay bəyi dəfələrlə Daxili İşlər Nazirliyinə dəvət edib, Gəncə, Tərtər hadisələrinə, işgəncə araşdırmalarına görə xəbərdarlıq etmişdilər. Çox təhlükəli sularda üzdüyünü demişdilər. Dünən Vahid bəy məhərrəmli status yazıb, bir məqamı da xatırlatdı. Oqtay bəy Koordinasiya Mərkəzinin iclasında, sən bilmirsən adamı yolu keçən yerdə maşın da vura bilər deyə hədələndiyini də deyib. Bütün bunlara görə ona dəfələrlə elə iclasdaca Oqtay bəsi çox böyük fədakarlıqlar, qəhrəmanlıqlar edirsiniz. Bu hakimiyyət bunları sizə bağışlamayacaq, ehtiyatlı olun demişəm. Milli Şuranın sədri Cəmil Həsənli isə Amerika Birləşmiş Ştatlarını yola düşməzdən öncə Oqtay bəylə təkbətək söhbət edib və ona səni maşınla vurdura bilərlər, yolu keçəndə çox ehtiyatlı ol. Çalış, heç vaxt yolu tək keçmə, başqa piyadalarla birgə keç xəbərdarlığını edib. Oqtay bəy isə ona gülə-gülə nə olar-olar deyib və təəssüf ki, gözlədiyimiz ən pis şey oldu. Belə bir qeyd yazıb, dəyərli izləyicilər, bugün Gültəkin xanım və açığı bu hadisələrin belə deyək, baş verməsindən əvvəlki Oqtay bəyin ətrafında fırlanan, başında fırlanan bu dərdin bir qədər əvvəlinə işıq salıb. Yeri gəlmişkən, Daxili İşlər Nazirliyinin sözcüsü Orxan Mansurzadə də bugün çox maraqlı və absurd görünəcək qədər maraqlı bir açıqlama verib ki, Oqtay Gülaliyev yolu keçəndə, baxın, dəyərli izləyicilər, yaşıl işıqda piyadalar üçün keçid kimi nəzərdə tutulan yerdən yolu keçəndə Daxili İşlər Nazirliyinin mövqeyinə görə diqqətsizlik edib. Belə bir məsələ var Oqtay bəylə bağlı və mən də əvvəlcədən demişdim ki, hər halda Oqtay bəyin vurulmasında, maşınla vurulmasında bir sui qəsd ehtimalı görürəm. Gültəkin xanım, sizin münasibətiniz bu məsələyə, həm də son məlumatlarınız varsa, yeri gəlmişkən Oqtay bəyin son bugünkü şəklini də mənə göndəriblər, onu da indi göstərəcəm siz danışdıqca. Mənim açığı bu məsələlərlə bağlı hansısa bir yeni əlavə edəcəyim söz yoxdur. Oqtay bəy Türkiyədədir. Mənim onunla hal-hazırda onun yax doğmaları ilə əlaqəm yoxdur. Yalnız mətbuat üzərindən, sosial şəbəkələr üzərindən onun oğlunun paylaşdığı xəbərlərdən bilirəm ki, Oqtay bəyin durumunda heç bir irəliləyiş yoxdur. O hələ də koma vəziyyətindədir. Yəni ikinci dərəcəli koma deyirlər buna. Ağır, kifayət qədər ciddi bir, ağır bir durumdur. Mən Oqtay bəyin maşına vurulmasından öncə baş verənlərlə bağlı status paylaşdım. Siz o statusu oxudunuz. Oqtay bəy dəfələrlə Milli Şuranın Koordinasiya Mərkəzinin iclasında güdüldüyünü deyib.
Biz hər həftə toplaşırıq, koordinasiya mərkəzinin iclaslarını keçiririk, saatlarla müzakirələr aparırıq və bütün qərarları Milli Şura həmin o koordinasiya mərkəzində qəbul edir. Və Oktay bəy də mütəmadi olaraq o iclaslarda iştirak eləyib. Bəzən biraz gec gəlirdi, biraz tez gedirdi, yəni onun o hüquq müdafiəçisi kimi işləri çox olduğu üçün bu nüanslar olurdu, amma bacardıqca bütün iclaslarda iştirak etməyə çalışırdı. Və Oktay bəy həmin iclaslarda dəfələrlə açıq mətnlən hamının iştirakı ilə, yəni biz orada 10-15 nəfər davamlı şəkildə iştirak edən koordinasiya mərkəzinin üzvü var, hamımızın yanında dəfələrlə güdüldüyünü deyib orada. Bildirib ki, onun ardınca maşınlar onu izləyirlər. Hətta bir dəfə danışıb ki, kafedən çıxdım, yolumu dəyişdim, gördüm, yenə də maşın məni güdür, evə tərəfdə getdim, başqa yerə getdim. Davamlı şəkildə güdür, hətta bir dəfə o zarafatı da elədi ki, istəyirəm, gedəm, yaxınlaşam, deyəm ki, siz onsuz da bütün günü məni güdürsüz. Mən də bütün günü danışıram, o çox sıx telefonla danışırdı, çünki gənc məhbuslarının ailəsləri ilə ünsiyyət saxlayırdı, tərtər məhbuslarından işgəncələrə məruz qalan, sorğusuz sualsız öldürülən insanların ailə üzvlərindən davamlı şəkildə danışırdı. Bütün günü o, deməli, o telefon üzərindən əlaqədə idi. Və o da o zaman bildirdi ki, mən istəyirəm maşınlara yaxınlaşam, deyəm ki, mən əyləşim sizlə. Onsuz da mənim işim çoxdur, mən elə telefonla danışım, öz işlərimi görüm, görüşlərimi təyin edim, problemləri həll eləyim və siz də məni hara lazımdır aparıb gətirəsiz, siz də mənə nəzarət eləyəsiz, mən də rahat olam ki, daha yəni mən maşın sürmək zərurəti olmayacaq, ehtiyacı qalmayacaq. Və açığını deyim ki, mən Oktay bəyin həqiqətən çox böyük bir insan olduğunu düşünürəm, Qənimət bəy. Və nə yaxşı ki, mən Oktay bəyin üzünə dəfələrlə bunu demişəm. Mən koordinasiya mərkəzinin iclasında dəfələrlə onun üzünə demişəm ki, Oktay bəy, siz tarix yazan insanlardansınız. Siz möhtəşəm bir işlə məşğul olan insansınız və heç kimin bəlkə də cəsarət etmədiyi, o sektorda, hüquq müdafiə sektorunda heç kimin cəsarət etmədiyi ən dərin sularda üzürsünüz, ən çətin işlərdən yapışırsınız və ən təhlükəli mövzuların üzərinə gedirsiniz, problemlərin üzərinə gedirsiniz və bir neçə dəfə ona demişəm ki, bu Azərbaycan tarixi qarşısında, Azərbaycan xalqı qarşısında da doğrusu tarixi xidmətdir. Bu, Oktay bəyin həqiqətən də xidmətləri Azərbaycan xalqı qarşısında tarixi xidmətlərdir. Yəni, faktiki olaraq gənc hadisələrinin belini Oktay bəy sındırdı, tərtər hadisələrini Oktay bəy ifşa edib ortaya çıxartdı. İşgəncələrlə bağlı, bax, indi vurulan gün Oktay bəy, həmin o hadisə olan gün 10 günlük işgəncələr son adlı kampaniya başlatmışdı və həmin kampaniyanın məqsədi Azərbaycandakı işgəncə faktını bütün dünyaya yaymaq idi və yeri gəlmişkən hakimiyyət buna görə çox narahat idi. Oktay bəy dəfələrlə Daxili İşlər Nazirliyinə, prokurorluğa, digər strukturlara dəvət eləmişdilər və ondan o bizim o iclaslarda həmin söhbətlərin detallarına qədər danışırdı bizə. Yəni onu necə təhdid ediblər, ona nələr deyiblər, onu hansı xəbərdarlıqlar edilib və bizim dostlar da çox yaxşı xatırlayır. Elə dünən bunu ilk xatırlamanı Vahid bəy yazdı, Vahid bəy Məhərrəmli statusunda yazdı. O son dəfə, səhv etmirəmsə, dəvət olunanda mən artıq xatırlamıram. Dostlar dedilər ki, deyəsən, Daxili İşlər Nazirliyi olub bu. Yəni, kimlə görüşdüyünü konkret xatırlamıram. Amma Oktay bəyin dediyi sözləri xatırlayıram, çox gözəl xatırlayıram. Dostlar daha dəqiq, detallı xatırlayırlar onun kimlə görüşdüyünü. Çünki onlar ondan bir yerdə olublar və kimlə görüşə getdiyini də bilirdilər onda. Orada dedi ki, dəqiq deyə bilmərəm, bunu ona Daxili İşlər Nazirində deyiblər, yoxsa telefonla zəng vurub hədə gəliblər, amma Oktay bəyin dilindən eşitdiyim dəqiqdir ki, o demişdi ki, deməli, səni yol keçən yerdə maşın da vura bilər, bunu da düşün. Yəni, Oktay bəyə bu formada xəbərdarlıq edilib. Yəni, Daxili İşlər Nazirindən açıq şəkildə ona bildiriblər ki, siz işgəncə faktlarını qabartmaqla dövlətə böhtan atırsınız, dövlətçiliyimizə zərbə vurursunuz, Azərbaycanı beynəlxalq aləmdə rüsva edirsiniz, sizin bu fəaliyyətiniz dövlətçilik əleyhinə fəaliyyətdir, yəni buna görə biz sizi xəbərdar edirik, buna görə sizi ciddi cəza gözləyir və mən düşünmürəm ki, onun maşınla bağlı, vurulmasından bağlı açıq xəbərdarlığı Daxili İşlər Nazirində edələr, amma son
sonradan ona zənglər olurdu, ona başqa adamlar bu sözləri çatdırırdı. Yəni bu formada o adama xəbərdarlıq edilib və yeri gəlmişkən bizə başqa mənbələrdən də belə xəbərdarlıqlar daxil olurdu. Qənimət bəy ki, ehtiyatlı olun, sizinlə bağlı problem ola bilər və xüsusilə bu bizim Milli Şuranın daha çox, daha təcrübəli üzvləri, yəni bu və bu hakimiyyəti bəlkə də hamıdan yaxşı tanıyan üzvləri Cəmil müəllim və Nurəddin müəllim Mustafayev. Oktay bəy vurulandan bir həftə əvvəl mən çox gözəl xatırlayıram. Çox gözəl xatırlayıram. Nurəddin müəllim məni bir kənara çəkdi və dönə-dönə tapşırdı ki, yol keçəndə çox ehtiyatlı ol. Çox ehtiyatlı ol yolu keçəndə. Yəni bu mənim sənə bir böyük olaraq tövsiyəmdir. Bundan çox ehtiyatlı olmalısan. Bir həftə cəmi öncə bu mənə. Sonra Cəmil müəllim dəfələrlə bunu mənə dedi. Dedi ki, özün də yol keçəndə ehtiyatlı ol və oğlun da yol keçəndə ehtiyatlı olsun. Yəni hər şey ola bilər. Və Oktay bəyin məsələ başına bu iş gələndən sonra, baxmayaraq ki, biz koordinasiya mərkəzinin iclaslarında ona dəfələrlə hamımız deyirdik ki, Oktay bəy ehtiyatlı ol, bu qədər laqeyd olma. O qədər xoşgörülü insandır ki, Oktay bəy, o qədər belə, necə deyirlər, insanlara içində sevgi, o adamın üzündə həmişə təbəssüm ifadəsi olub, həmişə gülüş olub. O adam adi halında da insanlara belə, o gözlərində o sevgi olub insan. Biz onu deyəndə ki, bəs vəziyyət belədir, səni çağırıblar Daxili İşlər Nazirinə, bu cür xəbərdarlıq eləyiblər, maşınla güdülürsən belə, o həmişə deyirdi ki, nə olar olar. Və bu hadisə baş verəndən sonra Cəmil müəllimlə mən telefonla danışanda, Cəmil müəllim, artıq bilirsiniz, Amerikadadır, dedi ki, o Oktay bəylə getməmişdən öncə, Amerika getməmişdən öncə təkbətək söhbət edib və Oktay bəyə ciddi cəhdlə tapşırıb ki, çox ehtiyatlı olsun, maşından ehtiyatlı olsun, xüsusilə yolu keçəndə ehtiyatlı olsun və mənə verdiyi məsləhəti tövsiyəni ona da verib ki, heç vaxt tək yolu keçmə, gözlə və svetoforda insanlar o gür hərəkət eləyən vaxtda o gür axına qoşul və onlarla birlikdə yolu keçməyə çalış. Yəni bu tövsiyəni Cəmil müəllim Amerika Birləşmiş Ştatlarına yola düşməmişdən əvvəl də Oktay Gülalıyevə vermişdi. Çünki ən azından Oktay bəyin özünün bizə koordinasiya mərkəzində verdiyi məlumatlar bizi çox narahat edirdi. O dəfələrlə güdüldüyünü bildirmişdi. Dəfələrlə müxtəlif maşınlar tərəfindən onun arxasınca düşüldüyünü bildirmişdi. Dəfələrlə ona zənglər olub xəbərdarlıq edildiyini bildirmişdi. Dəfələrlə Daxili İşlər Nazirliyinə çağırıldığını və orada xəbərdarlıqlar aldığını eşitmişdi. Və bütün bunları üst-üstə toplayanda mənzərə kifayət qədər aydın olur, amma mən deyərdim ki, bu mənzərəni daha da aydınladan məqam məhz o vurulma anı idi, vurulma anının video görüntüsü idi və vurulma anından sonra dövlətin davranışı. Bax, Orxan Mansurzadənin bugünkü bəyanatını, açıqlamasını siz dediniz, o açıq şəkildə deyir ki, Oktay bəy səhlənkarlıq edib. Adam yaşıl ışıqda öz yolunu keçib, zebra deyilən o piyadalar üçün nəzərdə tutulmuş keçiddən keçib, tamamilə öz trayektoriyasından hərəkət edib və onun trayektoriyasına aidiyyatı olmayan adam, bilirsiniz, Qənimət bəy, onu o maşının getdiyi yolun üstündə vurmayıb maşın, öz yolunun üstündə vurmayıb, o qarşı tərəfin yoluna çıxıb vurub. Yəni, onu Oktay bəyə vuran maşın öz hərəkət trayektoriyasını dəyişdirib, o, belə deyək də, əksinə gedib, protiv gedib. O, deməli, gəlib, deməli, geniş qövslə belə bir trayektoriya götürməli idi və sağa getməli idi. O, sağa getmək əvəzinə sola yönə alıb və o Oktay bəyin arxasında duran o maşınlar var ki, onlar işıqforda, svetoforda öz yollarını gözləyirlər. Onların yoluna çıxıb. Yəni, buradan açıq-aydın görünür ki, bu bir sui-qəsdir. Və ikinci tərəfdən, niyə bugünə qədər həmin maşının hərəkət trayektoriyasına bağlanan məlumat verilmir? Niyə bugünə qədər həmin sürücünün həmin an kimlə əlaqədə olması ilə bağlı, kimlə danışması ilə bağlı, daha öncə sürücülük xidməti ilə məşğul olur, həmin vaxt kimi aparması ilə bağlı, hara hansı çağırışa getməsi ilə bağlı, ümumiyyətlə, heç bir məlumat verilmir. Və başqa detallar çıxır. Biz bu detalları bilmirdik. Dünəndən başlayırıq biz bu detalları öyrənməyə. Fikir verin, Qənimət bəy. Oktay bəyi 17:20-də vurub maşın. 17:20-də. O xəstəxanaya, Semaşqı deyilən təcili yardım o xəstəxanasına 2 saat sonra çatdırılıb. Və Oktay bəy vurulan vaxt onunla çox yaxın məsafədə onun yaxınları olub, daha doğrusu dostları olub. Və dərhal onlar gəliblər, onlar gələndən sonra gediblər Oktay bəyin maşını götürüblər.
ya öz maşınlarını götürüblər, bilmirəm, öz maşınlarını hardasa kənarda parkinqdə saxlayıb gəliblərmiş. Deməli, təsəvvür edin, Oqtay bəy vurulub, sürücü dərhal çıxır, Oqtay bəy öz maşınına əyləşdirir və aparır xəstəxanaya. Ora gələn Oqtay bəyin görüşməli olduğu üç nəfər həmin an, həmin o sürücüdən ayrılırlar, gedirlər parkinqdə dayanan, dayanacaqda olan maşınlarına minirlər. Yəqin ki, onların dayanacağa çatması üçün bir 10 dəqiqədən azı vaxt lazım olub ora getməyə. Onlar gedirlər maşına otururlar və maşına oturandan sonra onlar yarım saatin içində təcili tibbi yardım xəstəxanasına çatırlar. Deməli, onların həm parkinqə getməkləri, dayanacaqdan gedib maşını götürməkləri və xəstəxanaya çatması yarım saat vaxt alır. Oqtay bəyin dərhal maşının içinə qoyulub sürücü tərəfindən xəstəxanaya aparılması 2 saat vaxt alır. O 2 saat ərzində sürücü Oqtay bəy maşında olanla neyinib o Oqtay bəylə? Oqtay bəy nə üçün 2 saatdan sonra təcili tibbi yardım xəstəxanasına çatdırılıb? 2 saat ərzində onun başına orada nə gəlib? Niyə o şəhərdə? Bilirsiniz, Tıxac variantı da istisna olunur. Çünki yenə deyirəm, həmin yerdə olan 3 nəfər gedib maşını dayanacaqdan götürüb xəstəxanaya yarım saat ərzində çatıblar. Tıxac olsaydı həmin yolla gedirdilər, həmin xəstəxanaya gedirdilər. Onlar da Tıxaca düşməli idilər. Onlar 10 dəqiqəni də çıxsaq ki, gediblər Deməli 20 dəqiqəyə gediblər də və faktiki. 20 dəqiqəyə 28 may ərazisində xəstəxanaya çatıblar. Həmin o 20 dəqiqəni sürücü, deməli, 1 saat 50 dəqiqəyə çatıb xəstəxanaya. Deməli, yolda gəzdiriblər də, qəsdən ki, vəziyyəti ağırlaşsın. Elə bir xəstəxanada saxlayıb sonra o biri xəstəxanaya aparmaqda yeri gəlmişkən, bu City Hospital'ın da təxmini mən öyrənə bildim. O qədər dəqiq deyə bilmərəm, amma hər halda Eldar Mahmudova məxsus olduğunu deyirlər. City Hospital'ın ki, Eldar Oqtay bəy əməliyyat olunub. Mən bilmirəm, indi də o xəstəxana Eldar Mahmudova məxsusdur, yoxsa yox, ola bilsin Eldar Mahmudov nazir vəzifəsindən atılandan sonra İnanmıram. kiməsə verilib. Ama Bəli. elə özündə de saxlaya bilərlər. Açıq çünki Eldar Mahmudov artıq bir qədər, belə deyək ki, yaşıl ışığı közərməkdə olan vurulmuş kadırdı. O qədər də təqib olunmur. Bir çox biznes sahələri də mənim hər halda bildiyimə qədər özündə qalanları da var. Ola bilsin elə bu City Hospitalda onun olsun. Hər halda biz arzuluyuruq Oqtay bəyə Allahdan şəfa diləyirik. Çox arzuluyuruq ki, o tez sağalıb öz fəaliyyəti ilə məşğul olsun. Doğrudur, bu xeyli müddət zaman alacaq və Türkiyədə, İstanbulda yaşayan soydaşlarımızdan da xüsusilə xahiş edirəm. Oqtay bəyin ailəsi oradadır. Özü ilə təbii indi görüşmək imkanı yoxdur, reanimasiyadadır, amma ailəsindən gedib baş çəkmək olar, Avrasiya xəstəxanasındadır İstanbulda. Bir təskinlik vermək olar, bəlkə başqa hansısa problemləri var, yardım etmək olar operativ qaydada. Bu, əsasən dediyim kimi, İstanbulda yaşayan həmvətənlərimizə aiddir. Yeri gəlmişkən, elə dünən başqa bu istiqamətdə bir belə çox kədərli bir xəbər də yayıldı. Asif bəyin qızı ilə bağlı bizim Qarabağ qazisi Asif bəyin, indiki siyasi dustaqdır Asif bəy. Onun da deyəsən qızını, sizdə telefon çevrildi Gültəkin xanım. Mən üzr istəyirəm, mənə Cəmil müəllim zəng vurur. Mən onu bir dəqiqə. Aha. Aha. Çox maraqlı bir məsələ, dəyərli izləyicilər, baş verir Azərbaycanda. Əslində vardı bu aparteidin bunların rəsmi təbliğat vasitələrindən kükrədiyi, səpildiyi hər kəsə bəllidir. Amma bir Qarabağ qazisinin şərlənərək həbs edilmiş bir adamın qızı şəkərdən komaya düşür, dövlət xəstəxanaları imtina eləyir müalicə etməkdən. Bu nədir yəni? Doğrudan mı dövlət bu qədər aşağılanıb artıq faktiki demək olar ki, bu cinayətdir əlbəttə. İstər dövlət xəstəxanası bunu eləsin, istərsə də hətta özəl xəstəxana koma vəziyyətində olan bir xəstəni necə qəbul eləməmək olar? Yəni bu xəstəyə mi münasibətdir, ümumiyyətlə insanlığa mı münasibətdir, yoxsa siyasi opponentə münasibətdir? Belə vəhşi, izahı mümkün olmayan, insanlığa sığmayan,
bəşər fantaziyasına, hətta nə qədər qara fantaziya da olsa, yerləşməyəcək qədər vəhşi bir təsəvvürdür, dəyərli izləyicilər. Hətta açığı müharibə zamanı da əsir düşən yaralıları müalicə eləyir düşmən tərəf. Bu, müharibə qaydaları ilə də belədir. Yoxsa indi Azərbaycanda vətəndaş müharibəsi falan yoxdur ki, xoşbəxtlikdən belə bir şey yoxdur. Amma siyasi rəqiblərə qarşı bu cür yaramaz münasibət, bu neandertal münasibəti olduqca dərin geri zəkalılığın, qabalığın və heybərəliyin hər halda görsənişlərdir. Mən buna açıqı başqa izahat tapa bilmirəm. Sözünüzə qüvvət, Qənimət bəy. 1949-cu ilin Cenevra konvensiyası var. Müharibə şəraitində əsir götürülmüş Türkiyədən qovların... zəng var. Deyəsəm, bu doktor Oktay bəyə baş çəkib, görək son məlumatları ala bilirəm. Alo. Bəy, alın YouTube-un səsini, doktor. Gültəkin xanımı da salamlayıram. Aleyküm salam. Axşam. Qənimət bəy, dünənləri Agil Səmədbəyli ilə bərabər biz getdik. Qazi Osman Paşa'da Avrasiya xəstəxanasında durub Tay bəy. Xanımı ilə bir də əmsi qızı olmalıdır İradə xanım. Onunla görüşdük. Düzdür, reanimasiyaya bıraxmırlar. Sonra həkim olduğumu bildikdən sonra aşağı indik və getdik, içəriyə girə bildik, amma 2-2 buraxırdılar. Girdi Oktay bəyin, həm özünü gördük, həm də vəziyyəti ilə maraqlandıq. Sağ olsun, çox yaxşı maraqlanırlar xəstə ilə. Oradakı reanimatologla bərabər bir görüşdük, haqqında biraz məlumatlar aldıq. Mən Azərbaycanlılar demək istəyirəm ki, biraz bizim, mənim yaşadığım yerdən də çox-çox uzaq yerdir. Gedib gəlmək hardasa bir 7-8 saat vaxtınızı aldı, amma tez-tez əlaqə saxlayacaq. Mən öz telefon nömrəmi verdim. Xanımından da xahiş elədim, yəni nə lazım olsa mütləq mənə xəbər eləsinlər. 24 saat olsa zəng eləsinlər, nə lazım çatıraq. Sonra həkimlərlə dərman barəsində danışdım. Hansı dərman ehtiyac olsa tez bir zamanda onlara çatdırım. Bir də Azərbaycanlı demək istəyirəm ki, iki xanım orada tək qalıblar. Çünki reanimasiyayı da tez-tez bıraxmırlar insan, ümumiyyətlə bıraxmırlar içəri. Sonra başqa bir beyin cərrahı dostumla görüşdüm. O da mütləq tomografiyasını görmək istədi. İndi mən İradə xanımdan xahiş elədim, həkimin telefon nömrəsini verəcək. Onları mən əlaqələndirəcəm ki, yeni tomografiyalarına bir daha həkimlərin baxması, burada yaxşı mütəxəssislərin baxması üçün. Bu birinci şey, ikinci məlumatı verim. Qənimət bəy, bilirsiniz ki, Türkiyədə bu terror şeyləri çox olub. Türkiyə terrordan çox çəkibdir. Mən bir mütəxəssisə Oktay bəyin videosunu göstərdim. Elə o adətən videonu mütəxəssis təkrar-təkrar incələyər. İnanın ki, İlk baxışda baxan kimi dedi ki, bu bir terrordur, mütləq bir terrordur dedi və ikinci də əlavə elədi ki, bu öldürmək üçün olan bir qəsd deyil, bu xəbərdarlıq, mütəxəssis bunu belə söylədi. Amma çox bilincli bir şəkildə vurulub ki, maşının üstünə atmasın, yan tərəfə düşüb, yəni zədələnsin. Bu birinci məlumat. İkinci, onu deyim ki, mən Bakıda çaşıb qalıram bir xəstəni, ümumiyyətlə dünyanın hər yerində maşın vurduğu zaman bu xəstəni heç yerindən tərpətmək olmaz. Özəlliklə onu xüsusi maşın olsun, taksi olsun, o ilə xəstəxanaya aparılmaz. Onu tərpətməmək lazımdır. Bəlkə boynunda başını yerə çarpmışsa boynunda qırıq ola bilər, beyin qanaması ola bilər. Onu uzatıb həmən orada ambulans çağırmaq lazım idi. Ambulans gəldikdən sonra isə, yəni skorup olmuş, gəldikdən sonra xəstəni boynuna boyunluq bağlayaraq xəstəxanaya aparmalıdır. İlk növbədə xəstənin mütləq birinci beyin tomografiyası çəkilməlidir, ikinci də iç qanama ola bilərdi, iç orqanları. Mən indi anlamıram, Azərbaycanda, yəni bunu artıq burada mesestralar bilir, yəni bunu Azərbaycanda mütəxəssislər bilmirdim ki, bu xəstəni bu qədər necə yuvatılıb, inanın ki, mən bunları Azərbaycandakı hadisələri izlədikcə çox-çox böyük dəhşətə gəlirəm. Yəni artıq Afrika ölkələrində belə şeylər baş vermir. Nəysə,
çox danışılacaq şey olar. Mən biraz burada Türkiyədə yaşayan o yaxın bölgədə Qazi Osman Paşa'ya yaxın olan bölgələrdə Avrasiya xəstəxanasında o xanımları tək qoymaması Azərbaycanlardan xahiş edirəm. Amma mən tez-tez özüm gedib əlaqə saxlayacağım, həm telefon vasitəsilə, həm gedib görüşəcəyim. Amma Azərbaycanlılar da o xanım bacılarımızı tək qoymasınlar, xahiş edirəm. Çox təşəkkürlər, doktor. Çox sağ olun. Həm də zənginizə görə çox sağ olun. Belə, dəyərli izləyicilər, bir daha doktor, İstanbulda yaşayan Azərbaycanlı doktorun verdiyi məlumatları dinlədiniz. Hər halda mən bu zəngi məhz indi ona görə qəbul elədim ki, adətən telefon zəngləri axırda olur, amma operativ olaraq doktor zəng elədiyinə görə götürdüm və bildiyiniz artıq kimi Qazi Osman Paşa'da İstanbulda, Qazi Osman Paşa'dakı Avrasiya klinikasında, xəstəxanasında Oqtay bəy tedavi almaq üçün götürülüb. Lütfən tək qoymayın. Mən də əlbəttə doktor bəyin çağırışına qoşuluram. Davam eləyək Gültəkin xanım. Asif bəyin məsələsi ilə bağlı danışırdı. Əslində Asif bəyin məsələsi ilə, Asif bəyin qızı Esmir xanımı məsələsi ilə Oqtay bəyin məsələ arasında ciddi bir əlaqə var, ciddi bir bağ var. Siz bayaq əsrlərdən dediniz. Mən də deməli sözünüzə qüvvət onu xatırlatmaq istəyirəm ki, 1949-cu ilin Cenevrə konvensiyasına görə müharibə şəraitində əsrlərlə davranış qaydalarını tənzimləyir həmin konvensiya və həmin konvensiyaya görə hətta müharibə şəraitində girov götürülən, əsir götürülən şəxslərin belə səhhətində problemlər varsa, o götürən tərəfin məsuliyyətidir və həmin şəxs müayinə olunmalıdır, müalicə olunmalıdır, əməliyyat olunmalıdır. Birbaşa həmin o girov götürən tərəfin məsuliyyətidir. Azərbaycanda nələr baş verir? Mən bilmirəm onu tarixin hansı dönəmində, hansı məkanla, hansı ölkənin reallığı ilə müqayisə edeyim. Mən qorxuram belə bir müqayisəni aparmağa ki, harda belə bir şey başqa olub ki, bunu müqayisə eləmək olar. Zaten xatırlayırsınız, yəni bu ilin əvvəli idi də, səhv etmirəmsə, o üzdənirax bir televiziya var, bizim telefonlarımızın güdükçülüyünü eləyir, diplomatların səslərini yazır, mənim səsimi yazır, üzdənirax bir jurnalist. O açıq çağırış elədi və dedi ki, müxalifətçilərə xəstələnəndə onların deməli çağırışlarına gəlməyin, təcili tibbi yardım xəstəxanasından onların çağırışlarına cavab verməsinlər, onlara çörək satmasınlar, onları toya yasa buraxmasınlar, onlara şəxsiyyət vəsiqəsi verilsə də onları heç kim ciddiyə almasın şəxsiyyətini. Belə çağırışlar edildi və ondan həmən ardınca 2-3 həftə keçmədi bizim gənc cəbhəçi Ruslan Nəsirlinin toyuna deməli saatlı rayon icra hakimiyyətindən bir yasaq gəldi. Onun şadlıq evində toy etməsinə maneçilik törətdilər və adam məcbur oldu, öz həyətində çadır qurdu və öz həyətində öz toyunu elədi kənd rayon şəraitində. Onun ardınca Xəlqi Hüseynin hüzur mərasimlərini də gəlib gedənlərin güdükçülüyünü eləmək üçün çox profilli kamera quraşdırıldı onun evinin qarşısında və mən heç də təsadüf hesab etmirəm bu hadisəni, Asif Yusiflinin, Qarabağ qazimizin qızının başına gələnləri. Təbii ki, burada müxalifətçi faktoru da var, burada heç şübhəsiz ki, və hətta mən sizə bir söz deyim, Oqtay Gülalıyevin məsələsində də müxalifətçi faktoru var. Məsələn, o axşam saat 9-da City Hospital-a yerləşdirildi və City Hospital-ın maddi texniki təchizatı çox yüksək səviyyədədir. Yəni, Semaşqada təcili tibbi yardım xəstəxanasında olmayan avadanlıqlar, neyrocərrahi institutunda olmayan avadanlıqlar orada var və əslində ailəsinin də bizim də onun City Hospital-a köçülməsini istəməyimiz, baxmayaraq ki, bu böyük məsrəflər hesabına başa gəlmişdi və özəl klinikanın saxlanma xərcləri də çox böyüdü, amma biz buna baxmayaraq Oqtay bəyin dostları olaraq, yəni bu məsuliyyətin də altına girdik, onu tamamilə öz üzərimizə, yəni bütün onun dostları, doğmaları, yaxınları öz üzərinə götürdük və dedik ki, o City Hospital-a yerləşdirilsin. Çünki orada bu iki dediyim xəstəxanadan fərqli olaraq çox yaxşı kompüter tomografiyası da var, MRT də var, o beyin anjusu üçün yəni deməli aparatura da var. Demək olar ki, bütün maddi texniki deməli əməliyyatxanası da çox yüksək səviyyədədir. Yəni bu xəstəxanalarla müqayisədə biz ona görə onun City Hospital-a aparılmasını istədik ki, məsəl üçün Semaşqada MRT yoxdur, yaxşı keyfiyyətli MRT yoxdur. Deməli o anjı yoxdur. Hətta mən xatırlayıram, Allah rəhmət eləsin, Xəlqi Hüseyn neyrocərrahiyyə xəstəxanasında olanda orada vəziyyəti onun ağır idi.
O zaman Əli bəy getmişdi, baş həkimlə də görüşmüşdü, həkimlərlə də tələb eləyirdi ki, axı müdaxilə eləməlisiniz. O zaman ona bildirmişdilər ki, bizdə beyin anjusu yoxdur, siz bunu xəstənizi götürün, aparın City Hospital'da onun beynini anjı eləyin. Təsəvvür edin, ölkənin əsas neyrocərrahiyyə mərkəzi, ölkənin bütün neyrocərrahiyyəsinin belə deyək də, o beyni sayılan bir institutda beyin anjusu üçün deməli aparatura yoxdur, lazım olan tibbi avadanlıq yoxdur. Və xəstəni o vəziyyətdə, o ağır olan xəstəni, çünki beyin məsələsi, yəni Allah heç kimə qismət eləməsin, yəni evində bu xəstəsi olan bilir ki, orada xəstənin 1 santimetr tərpənişi də onun ölümünə gətirib çıxara bilər. Və onlar xəstənin sahiblərinə, Əli bəyə dedilər ki, siz bu ağır vəziyyətdə xəstəni götürün və özəl klinik olan City Hospital'a aparın və orada onun beynini anjı elətdirin. Və əslində, Xəlqi bəyin ağırlaşmasında o yolun böyük rolu oldu ki, onu oradan götürdülər və City Hospital'a aparana qədər böyük bir məsafəni qət etdi o maşında və o orada da ağırlaşdı. Biz bütün bunları nəzərə alaraq ki, yəni City Hospital'da hər şey var, həm Semaşqadan fərqli olaraq kompüter tomografiyası da var, MRT də var, beyin anjusu da var, əməliyyatxanası da yüksək səviyyədədir müqayisədə. Ona görə ora apardıq, amma biz təsəvvürə elə bilməzdik ki, həkimlər bu adamı atsınlar və səhər saat 12-yə qədər buna əməliyyata yaxın duran olmasın, ya, heç kim ya durmasın. Yəni, Mət Bey, adamın beyin sümüyü, kəllə sümüyündə çat var. Və aydındır ki, yəni mən həkim deyiləm, siz də həkim deyilsiniz, amma elementar məntiqimiz var. Beyin çat almaq üçün, kəllə sümüyünün çat alması üçün beyin çox ağır zərbə almalıdır. Və o zərbədən heç şübhəsiz ki, beyin toxunmaları əzilməlidir. Beyin toxunması əzilməsə, kəllə sümüyü çatlaya bilməz. O çatlamaq üçün ona qədər beyin toxunması çox ciddi əzilməlidir. Və Oktay bəyin beyin toxumaları əzilmişdir. Aydındır ki, əzilən toxumanın qanaxma ehtimalı, nə bilim, 90% ehtimaldır. Və belə olan şəraitdə, yəni mən həkim olmaya, sadəcə o məntiqmə söykələnərək düşünürəm ki, belə olan vəziyyətdə xəstəni hər 2 saatdan bir kompüter tomografiyasından keçirmək lazım idi ki, görsünlər ki, daxildə qanaxma başlayıb, başlamayıb. Onun əvəzinə bizə deyirlər, 12 saatdan bir tomografiya eləmək olmaz. Necə xəstə əlimizdə ölür, xəstəni 12 saatdan bir tez tomografiya eləmək olmaz, o qalsın səhərə qədər ölər-ölər qalar. Özə təsəvvür eləyin, o deməli, Semaşqadan çıxanda tənəfüs aparatına qoşulmamışdı, özü tənəfüs alırdı və onu rahat MRT etmək mümkün idi. Kompüter tomografiyasından MRT qat-qat keyfiyyətli müayinə edir, yəni onun nəticələri daha inandırıcıdır, daha əsaslıdır və daha dolğun məlumat verir xəstənin vəziyyəti ilə bağlı, xüsusilə söhbət beyindən gedirsə. Biz onu o ümidlə oradan çıxartdıq, apardıq ki, City Hospital'a dərhal adamı orada MRT edəcəklər və MRT-dən sonra biz biləcəyik ki, onun beynində də oradan da nə vəziyyət necədir, çünki kompüter tomografiyası tam dolğun məlumat vermir. Təsəvvür edin, adamı aparırlar, sənin MRT-n ola ola, sən bunu MRT elətdirmirsən, o vəziyyətdə xəstəni atırsan reanimasiya və səhər tezdən artıq MRT də eləyə bilmədilər, Əlmət bəy, çünki onun artıq tənəffüsü ağırlaşdı, onu məcbur olub süni tənəffüs aparatına qoşdular və süni tənəffüs aparatı ilə artıq o MRT dar bir belə aparaturadır da, onun içinə sala bilmədilər xəstəni ki, onun deməli, çəksinlər onu, MRT-də çəksinlər. Onu edə bilmədilər və məcbur olub yenidən kompüter tomografiyası elətdilər və kompüter tomografiyası da heç dolğun məlumat vermədi. Və Türkiyə aparandan sonra təbii ki, ümid edirəm ki, orada yüksək səviyyədə buna müayinə ediblər. Ona şübhəm yoxdur ki, Ən azından süni nəfəs aparatı yoxdur da, artıq öz nəfəs alır. İndi şəkli mən təqdim edədim, oradan gördüm. Yəni, olsa belə orada xüsusi imkanlar var ki, onu MRT etsinlər, onu tam araşdırsınlar, öyrənsinlər. Mənim şübhəm yoxdur ki, ona ciddi də orada nəzarət eləyirlər və bacardıqları qədər hər şey edəcəklər. Amma Azərbaycanda olduğu müddətdə bu adam heç MRT olunmamışdı. Bu adam MRT olunmamışdı və heç biz bilmirdik ki, normal onun, əməliyyatdan əvvəl də onun beynində nə var idisə düzəməli, yəni ancaq əməliyyata girən həkimlər orada beyni açandan sonra biliblər ki, onun daxilində nə var, nə. Yəni, sən xəstəni gətir, axşam saat 9-dan, birincisi Semaşqadakı, bilirsiniz Qəlmət bəy, Semaşqada bizə onu müayinə eləyən həkim nə dedi, səhv edirəmsə Əmrullah doktor idi, dedi, heç bir şey yoxdur, 2-3 gündən sonra özü ayağınla durub piyada gedəcək, siz niyə narahat olmuşsunuz, niyə səs-küy salmışsınız burada. Biz həyəcan içindəydik, başımızı itirmişdik, bilmirdik neyiniyək, o həkimdən bu həkimi qaçırdıq ki, yəni bir
bir öyrənək görək ki, nə vəziyyətdir. Hə, siz niyə narahat olursunuz? Onun heç nəyi yoxdur. 2-3 gündən sonra başqa həkim dedi ki, əşi, siz niyə City Hospitaldan xüsusi ambulans çağırmışsınız? Elə bunu bir Jiguliyə oturtdu, buradan apara da bilərsiniz. Təsəvvür edirsiniz? Adam özündə deyil. Adam yarıcandır. Canlı insan deyil, adam koma vəziyyətindədir. Deyir, bunu Jiguliyə siz sürüyə-sürüyə salıb buradan insan həyatını elə yanaşırlar ki, sanki bir söhbət üzr istəyirəm, çox üzr istəyirəm, toyuqdan gedir, cücədən gedir, bir həşəratdan gedir. Necə yəni sən bunun heç nəyi yoxdur? Mən, bu adam reaksiya vermir, ətraf mühitə reaksiyası yoxdur, ağrıya reaksiyası yoxdur. Adam artıq demək olar ki, həyatla ölümün ortasındadır. Deyirlər, bunun heç kim nəyi yoxdur, 2 gündən sonra gəlib bunu apararsınız, heç nə olmaz, qoyun burada qalsın, 2 gündən sonra gələrsə apararsınız. Bir həkim də deyir, Jiguliyə basın bunu aparın, niyə ambulans çağırmışsınız siz City Hospitaldan pulunuz gedəcək ambulansa. İnsan dəhşətə gəlir ki, belə tibb olar, belə tibb sistem olar və City Hospitalda da 9-dan səhər saat 12-yə 1-ə qədər heç bir müdaxilə yoxdur, yox. Sanki bir üzr istəyirəm, Quran ayəsidir, sanki bir konstitusion bir normadır, 12 saatdan tez bunu kompüter tomografiyası eləmək olmaz. Harada yazılıb bu? Sən xəstəni itirirsən. Sən itirdiyin xəstəyə müdaxilə eləmək üçün bilməlisən ki, bunun vəziyyəti nətərdir. Gözü bərəlib. Mən yenə deyirəm, həkim deyiləm, amma bilirəm ki, göz bərəlmə, bu artıq bilirsiniz nədir? Bu, o komanın ağır vəziyyətinə keçiddir də. Gözləri bərəlib adamın. Bu vəziyyətdə sən bunu MRT eləmirsən, kompüter tomografiyası eləmirsən, neçə saatlarla saxladırsan, yubadırsan. Ona görə Qənimət bəy, birinci epizodda mən də razıyam ki, onu öldürmək üçün vurmamışlar, xəbərdarlıq eləmək üçün yüngül istəyiblər. Sadəcə bərk dəyib başı yerə və ondan sonra o sürücü də bilmirəm, hansısa məqsədlə onu orada 2 saat fırlayıb, hələ detalları mən bilmirəm. Ancaq burada o qəstin üstünə gəlib Azərbaycan səhiyyəsinin dəhşətli dərəcədə səhlənkarlığı və bəlkə də fikirləşiblər ki, onlar da yəqin o bədnam jurnalistin çağırışlarını eşidiblər də, həkimlər də fikirləşiblər ki, əsas müxalifətçidir, ölər ölər, qalar qalar, biz buna görə niyə əziyyət çəkməliyik, niyə gecə ilə gedib orada müayinə etməliyik, əməliyyat etməliyik və s. Yəqin bu faktorlar rol oynayıb. Yəni, bəlkə də o müxalifətçi olmasaydı, bəlkə də ona təbii ki, başqa münasibət olardı. Amma bir tərəfdən də mən deyirəm, valla bu tip elə vəziyyətdədir ki, xatırlayırsınız da, əsər bir neçə ay bundan əvvəl Bakı Şəhər Baş Polis İdarəsinin şöbə müdürüydü, səhv etməsi, yüksək vəzifəli bir deməli, əməkdaşının bir polis polkovniki idi, general idi, bilməm, kimisə oğlu deməli, yuxarı mərtəbədən yıxıldı, öldü və onun sonra dostunun deməli, sosial şəbəkədə etirafları var idi. O bildirdi ki, həmin adam bu gənc yerdə can verən vaxtı ora bir təcili tibbi yardım maşını vaxtında dəvət edə bilməyiblər. Bir maşın gəlib elektroşoku olmayıb, deyib məhz biz bunu apara bilmərik. Başqa özəl klinikaya zəng vurublar, oradan deyiblər pulu əvvəl ödəməlisiniz. Təsəvvürsünüz, xəstə yerdə can verir. Deyirlər, gəlin çatın, nə istəyirsiniz, burada sizə pul verəcəyik, təki götürün aparın. Yox, siz əvvəl gəlməlisiniz, xəstəxanada pulu ödəməlisiniz. Ondan sonra biz ambulansla buradan çıxmalıyıq. Yəni, bizim tibbimizin vəziyyəti o qədər bərbaddır ki, o qədər və bərbat bir vəziyyətə gəlib çatdırıblar ki, Azərbaycan tibbini. Yəni, ona görə burada qəst də ola bilər, eyni zamanda o səhlənkarlıq da ola bilər, biveclik də ola bilər, məsuliyyətsizlik ola bilər. İstənilən halda cinayətdir. Yəni, motivindən asılı olmayaraq, tibbində. Və Asif Yusiflinin qızı ilə bağlı məsələyə gəlirəm. 3 dövlət xəstəxanası həmin uşağı qəbul etməkdən 21 yaşı var onun. Gənc bir qızdır, tələbədir. O uşağı qəbul eləməkdən imtina eləyib. 3 dövlət xəstəxanası. Hansı mənəvi haqla? Dövlət xəstəxanası nə deyib? Əslində, o Hipokrat andına görə, o tibbin humanitar, humanist daha doğrusu mahiyyətinə görə özəl xəstəxanada onu imtina eləyə bilməz. O vəziyyətdə olan koma vəziyyətində, o şəkər komasına düşüb, şəkəri var uşağın, şəkər komasına düşüb. O qızı o vəziyyətdə hətta özəl klinikada qəbul etməkdən imtina eləyə bilməz. O ki, ola dövlət xəstəxanası, dövlətdən maliyyələşən, dövlətin adına fəaliyyət göstərən xəstəxana nə deyib qəbul etməyiblər? Onun qəbul etməkdən imtina edən həkimlər cinayət məsuliyyəti daşıyırlar, bunu başa düşürlər. Normal dövlətdə o uşağın valideyni, həmin xəstəxanaların baş həkimlərini, o qızı qəbul etməkdən, xəstəni qəbul etməkdən imtina edən həkimləri verərdi məhkəməyə, onların cinayət məsuliyyətinə cəlb olunmasına nail olardı və küllü miqdarda da kompensasiya alardı. Bu nə dövlətdir, bu nə idarə etmədir ki, sən
koma vəziyyətində olan xəstəni aparsan xəstəxanaya və mən oxuyanda bir dəhşətə gəldim. Yəni bilmirəm, yəqin cəmiyyətə onu mesaj vermək istəyirlər ki, bax müxalifətçilərin başına bu gələcək. Uşağı maşında hər şəhərdə gəzdiriblər. 3-4 xəstəxanaya aparıblar, koma, şəkər komasına düşmüş vəziyyətdə. Bu qızcığazı, gənc bir qızı, 21 yaşındakı bir gənc qızı. Və xəstəxanalar qəbul etməyib, onu məcbur olar hər dəfə başqa xəstəxanaya, başqa xəstəxana aparsınlar və o vəziyyətdə fırlatsınlar. Və ondan sonra Madeira-ya aparıblar, yaxşı ki Madeira qəbul edib, düzdür onlar da pul istəyiblər, 2000 pul istəyiblər, özəl xəstəxanadır, yəni özəl xəstəxanaların hamısında vəziyyət elədi. İndi mən üzümü dövlətə tutub. Səhiyyə Nazirliyinə də ilk növbədə, ümumiyyətlə dövlətə deyək, soruşmaq istəyirəm. Siz Azərbaycan vətəndaşına nə qədər əmək haqqı verirsiniz, nə qədər pensiya verirsiniz? Siz Qarabağ qazisidir, Asif Yusifli, ona əlilliyə görə nə qədər pul verirsiniz ki, siz adicə xəstəxanaya daxil olmaq üçün depozit xərci olaraq 2000 manat pul istəyirsiniz o ailədən? Siz hansı maaşı verirsiniz Azərbaycanın həkiminə, müəlliminə, nə bilim, mədəniyyət işçisinə? Orta, aşağı səviyyəli məmuruna, ümumiyyətlə nə qədər pensiya verirsiniz, nə qədər müavinət verirsiniz, əlilliyə görə nə qədər müavinət verirsiniz və hansı mənəvi haqla, hansı mənəvi haqla orta əmək haqqı, nə bilim, 300 manat, 350 manat, bəlkə ondan da biraz az olan ölkədə, əhalinin əksəriyyəti bu qədər maaş alan ölkədə, xəstəxanaya adi qəbul, depozit pulu 2000 manatdır. Hansı mənəvi haqla siz bu qiymətləri qoymuşsunuz? Bu nə deməkdir? Dərəbəylikdir, yiyəsizlikdir. Bilirsiniz, Qənimət bəy, bu dövlət özünə aid olan məsrəfləri pulu xərcləyəndə milyonlarla xərcləyir, 10 milyonlarla xərcləyir. Büdcədə və s. xərclər milyardlarla ölçülür. Bilinmir, nə xərcdir? Bilinmir, nədir? Və s. xərclər milyardlarla ölçülür. Maaş, pensiya 200-300, nə bilim, 400 manat. Və xəstəxanalarda da adicə qəbul, hələ heç nə eləmirlər, sadəcə depozit götürürlər qəbul üçün. 2000 manat, ən aşağısı. Oktay bəy 3 gün burada xəstəxanada yatdı, 7-8 min xərci çıxdı. 7-8 min, onun dostlar, tanışlar, yaxınlar 7-8 min pul ödədik. 3 günə cəmi. Heç nə də etmədilər. Əksinə, biraz da pisləşdirdilər də vəziyyətin. İlkin peşəkar və savadlı müdaxilə, tibbi müdaxilə olsaydı, heç bəlkə onun vəziyyəti o qədər də gəlib pisləşməyəcəkdi. Sadəcə olaraq... Bəy, onun beynində qan yığılırdı və o qan yığılmağa başlayanda böyük hematoma yaranmamış, onun deməli başı açılmalı idi və o yaralarla kallaşdırılmalı idi, yəni o qan axmanın qarşısı alınmalı idi, mən bilmirəm, onu həkimlər daha yaxşı bilirlər, mən tibbi terminlərlə də izah edə bilmərəm, mənim sahibdir. Belə məlum olur ki, həkimlərimiz də bilmir də. Ya bilmir, ya da eləmək istəmir də. Bilirsiniz, Qəmət bəy, biz adicə məntiqlə bunu düşünürük ki, beyin, mən orada xəstəxanada həkim deyəndə ki, heç nə yoxdur, 2 gündən sonra öz ayağınla gedəcək, mən orada ona görə özüm öldürürdüm ki, bunun beynində çat var, necə heç nə yoxdur. Təsəvvür edin, adamın ayağı nə vaxt çatlayır, yıxılırsan. Ayağı çatlayırsa həmin ətrafda, məsələn, ayağı, qolu harası çatlayanda, o ətrafda bütün əzələlər göm-göy gematoman içində olur. Bütün əzələlər ağır zədə alır ki, geçsin sümük-sümük insan orqanizminin ən bərk hissəsidir də. Sümük çatlayırsa, demək, əzələlər görünən vəziyyətdədir. Və beyin toxumaları da zədə alıbsa, burada avtomatik qan axımı olacaq. Necəndir sən belə vəziyyətdə xəstə edirsən? Heç nə yoxdur, yüngül xəstədir, 2-3 gündən sonra mən sizə söz verirəm, adını da deyir, gəlin məndən xəstənizi alarsınız. Necə xəstəmiz əldən gedəndən sonra sənin adın mənim nəyimə lazımdır, sənin familiyam mənim nəyimə lazımdır, mənə lazımdır ki, Oktay bəy həyatda qalsın. Və Oktay bəyin başına nə gəldiyini də bütün ölkə gördü də. Yəni bu vəziyyətdə bizi arxayın saldılar. Orada da Sitsidə də baxmayaraq ki, biz Simaşqadan çıxartdıq ki, burada heç bir şərait yoxdur. Orada hər şərait var, amma yenə də həkim vaxtında müdaxilə etmədi və belə bir vəziyyət yarandı. Bilirsiniz, dəhşətdir də, bir ölkədəki çox üzr istəyirəm, yenə deyirəm də, o generalın oğlu da adicə o oğlanı xilas eləməyə həkim gəlib, maşın gəlib və elektroşok olmayıb, Qənimət bəy. Bəlkə də elektroşok olsaydı, uşağı oyadardılar. Bizim yaxın dostlarımızdan birinin bir dostudur, Rafiq bəy danışıb bunu bizim koordinasiya mərkəzinin özü və onun yaxın bir dostunun oğlu dənizdə batdı, öldü, keçən il. Deməli, maşın yenə də təcili tibbi yardım maşını gəlib,
elektroşok olmayıb ki, uşağı ayılsınlar. 27 yaşında cavan bir uşaq, oğlan deməli həyatını itirdi, övladları da, körpə də övladı səhv etməmsə qaldı. Özü də bədbəxt oldu, övladı da, valideynləri də. Maşında, təcili tibbi yardım maşında adicə elektroşok olmayıb ki, onu həyata qaytarsınlar. Yəni, tibbin vəziyyəti budur, səhiyyənin vəziyyəti budur. Səhlənkarlıq, məsuliyyətsizlik, biveclik, insan həyatına laqeytlik. Bilirsiniz niyə? Çünki o yuxarıdakıların özləri xəstələnəndə burada müalicə olunmurlar axı. Onlar gedirlər Almaniyada müalicə olunurlar, ən aşağısı Türkiyədə müalicə olunurlar. Ona görə də burada nə baş verir, necə baş verir, onların heç umurunda da deyil, onları heç ciddiyə də almırlar. Yəni, ürək ağrıdan məsələdir. Ürək bilmirsən hansından qoyub, hansından danışasan. Doğrudan da dəhşətli bir. Bir ölkədəki adi doğuş, adi doğuş insan həyatı üçün riskdir. Cavan-cavan qızlarımız, sağlam qızlarımız doğuşa girirlər, doğuşda özləri də ölürlər, uşaqları da ölür. Niyə? Çünki hansısa bir üzr istəyirəm, danabaş həkim ona hansısa bir dərman verib ki, doğuşu tezləşdirsin ki, öz növbəsinə düşsün, oradan pul qazansın. Məcburi qaydada... Ölkədə iki reallıq yaranıb da. Bir ovuc adam üçün cənnət, 10 milyonlu bir xalq üçün cəhənnəm. Mən də izləyicilərə məsələn bir şəkil təqdim eləmək istəyirəm. 11 yaşında bir uşaqdır, Azərbaycanda iri buynuzlu dövlət məmurlarından birinin uşağıdır. Ad gününə Lamborghini markalı maşın hədiyyə edib. Bu maşınların qiyməti 200 min avrodan başlayır, nə bilim, 1 milyon, 2 milyon, 3 milyon, 5 milyona qədər qalxır. Təzə Lamborghini, indi qiymətin mən dəqiqləşdirə bilmirəm, amma hər halda minimum deyirəm, minimum 200 bin avrodan başlayır. 11 yaşında bir uşaq neynir bu maşını? Yəni, fərqli reallıq var, tamam fərqli reallıq bunlar. Özlərini Azərbaycan gerçəkliyində nəinki hökumətdə olan, heç yaşayan adam saymırlar. Onlar üçün Azərbaycan, belə deyim də, həyat yeri falan yer deyil. Yəni, onların öz illüziyaları var, özlərinə görə beyinlərində yaratdıqları virtual hansısa cənnət var və o virtual cənnəti də öz çevrələri üçün real olaraq təmin edirlər. Qalan da hər kəs cəhənnəmdədir. Paralel dünyalar mövcuddur, Qənimət bəy, paralel dünyalar. O dünyaların birində 19 günlük istirahətə 5 milyon pul xərcləyirlər, bir bara girirlər və yarım milyon pul xərcləyib çıxırlar barda. Can güdənlərə gününə, hər can güdənin gününə 700 dollar pul ödəyirlər və 50 dənə can güdən yanlarında gəzdirirlər. 3 milyona, 2 milyon yarıma saat alıb qollarına taxırlar. Bu paralel dünyalardan biridir. Amma o biri paralel dünyada, məsəl üçün, əmək haqqını inflasiyanın 15-18%, real inflasiyanın 15-18% olduğu ölkədə əmək haqqını, pensiyanı 10% artırırlar və bundan cəmaata 6 ay minnət qoyurlar ki, əmək haqları, pensiyaları artırdı. Halbuki o artan əmək haqqı pensiya inflasiyanın iç yarısını ödəməyə kifayət etmir. Yəni, bu paralel dünyalardır. O dünyaların birində deməli, vəsair xərclərə milyardlar ayrılır. Ancaq deməli, pensiyası, maaşı 200-300 manat civarında olan birinci qrup Qarabağ əlilinin övladına deyirlər ki, sən 2000 manat pul ödəməsən xəstəxanaya götürmürük. Və burada Qənimət bəy, başqa bir nüans da var axı. Asif Yusifli o kateqoriya aid olan insanlardandır ki, o dövlət qarşısında borcunu verib, millət qarşısında borcunu verib və artıq bu dövlətin, bu millətin ona borcu yaranıb. Əlbəttə. O insana dövlət və millət borcludur. Adam birinci qrup əlildir, Qarabağ qazisidir. Adam ayağını Qarabağ uğrunda döyüşlərdə itirib. Və əzasını, bədənin bir hissəsini, ayağını Qarabağ uğrunda döyüşlərdə itirən insan, sağlamlığını itirən insandır. Birinci qrup əlil nədir? Birinci qrup əlil hərəkət imkanı məhdud olan bir insandır. Adam təbii ki, yardımla yaşayır. Və sağlamlığını faktiki olaraq bu vətən uğruna qurban verən insan, insana bu dövlət, bu millət borcludur artıq. Onun Azərbaycana borcu qalmayıb. Biz ona borcluyuq. Bu dövlət ona borcludur. O vəzifələrdə, kürsülərdə əyləşən insanlar, övladları qudurğan həyat tərzi sürənlər ona borcludur.
Və dövlət ona borclu, dövlətin ona bir can borcu var. Dövlətin ona bir həyat borcu var. Sən onun qarşılığında o borcunu vermək əvəzinə onun qızının da həyatını əlindən alırsan. Hansı mənəvi Hansı mənəvi haqla Qarabağ qazisinin koma vəziyyətində olan uşağını xəstəxana götürməkdən imtina etsin? Özü də bir yox, üç dövlət xəstəxanası götürməkdən imtina etsin. Hansı mənəvi haqla? Neysə, keçək bu sadəcə olaraq bir sahə ilə bağlı bir iki fakta toxunduq. Dəyərli izləyicilər, bütün az qala bir saatdır söhbət edirik və heç bu məsələlər saatlarla da, günlərlə də söhbət edəsək bitməz. Zaten özünüz bilirsiniz Azərbaycan səhiyyəsinin, Azərbaycanda sosial təminatın, dövlətin təmin etməli olan sosial təminat sisteminin durumu günü saatı nədən ibarətdir. Amma bir son həftədə İlham Əliyevin istehzalı şəkildə aforizmə çevrilən bir söhbəti də oldu Eldar Əzizovla, yoxsa o birisi o yeni təyin elədi icra başçıları ilə olan məsələdə. Buyurun. Mən çox özür istəyirəm, siz başqa mövzuya keçirsiniz. Mən çox özür istəyirəm, bu söhbətin davamı olaraq mən bir məsələyə mütləq münasibət bildirməliyəm. Sonra biz danışarıq, mən bilirəm siz yeni təyinatlardan danışacaqsınız. Bugün bizim bir şəhidimiz var. Qazaq istiqamətində bir şəhid vermişik, bir gənc övladımızı, balamızı itirmişik. Babək Aslanov. Allah o şəhidimizə rəhmət etsin və mən ürək ağrısı ilə buradan demək istəyirəm. Mən bunu, bilirsiniz, adam ürək ağrısı ilə də deyə bilmirsən də, ürəyin parçalana-parçalana sadəcə deyirsən. Çünki mən də bir anayam, tək övladım var mənim də. Ailənin tək övladıdır. Atası uzun illər əvvəl ölüb, anası yataq xəstəsidir. Və o ananın yeganə ümidi olan övladı uşağı aparıblar ön cəhpəyə və orada uşaq ölüb. Mən buna nə ad qoyum? Bu hansı zərurətdən yaranıb? Bu hansı, nətər deyərlər, bir acil ehtiyacdan yaranıb ki, bir ananın tək ümidi olan, tək övladı olan uşağı basıb ön cəhpəyə aparsınlar, orada öldürsünlər. Harın məmurların övladları, yenə deyirəm, 3 milyonluq saat taxdığı bir ölkədə. 19 günə 5 milyon pul xərclədiyi ölkədə niyə o tək övlad gedib düşmənin üz-üzə dayanmalıdır? Bu qanun məntiqi nədir? Bu nə bilim, hansı insanlığa sığır? Hansı mənəviyyata sığır? Əbülfəz Elçibəyin dönəmini bəyənmir bu hökumət. Aşağılayır, ələ salır, səriştəsizdir deyir. Bəyənmədiyiniz Əbülfəz Elçibəyin vaxtında müharibə gedirdi. Müharibə gedirdi. Ağdərəni azad etmişdilər. Bütöv Ağdara azad olunmuşdu. Şamiyan kənd azad olunmuşdu. Gülüstan ərazisi, Göranboyun indi böyük bir hissəsi azad olunmuşdu. Bütün Qarabağın 40% azad olunmuşdu. O şəraitdə ailənin tək övladını ön cəhpəyə aparmırdılar. O zaman nəzərə alırdılar ki, bu uşağın, o tək övladın ölməsi valideynlərin həyatının məhv olması deməkdir. O nəslin quç olması deməkdir. Onu necə qıymaq olar, o uşağı necə qıymaq olar, tək uşağı anasından alıb, yeganə o ümidi xəstə yataqda olan o atasız böyüyən uşağı necə aparıb güllənin qabağına vermək olar? Sizin vicdanınız heç mi yoxdur? Sizin heç, nə bilim, mən söz tapa bilmirəm sadəcə olaraq buna izahat verməyə. Və ona görə də mən əziz izləyicilər, əziz dinləyicilər, sizə müraciət edirəm. Gəlin bir kampaniya başlayaq, gəlin sosial şəbəkələrdə dəstək verək. Heç olmasa, birincisi, bunların nə ixtiyarı var ki, atəşkəs dedikləri dövrdə bu qədər yaratmaz bir ordu, reallıq yaratsınlar ki, bizim hər gün şəhidimiz olsun. Niyə bu şəhid olmalıdır? Şəhid olar torpaq uğrunda, şəhid olar kəndi azad edər, qəsəbəni azad edər, rayonu azad edər. Sən də bilərsən ki, mənim əzizim, mənim övladım, mənim qardaşım, mənim doğmam getdi, məsələn də Ağdərəni azad elədi. Əskəranı azad elədi, onun uğrunda şəhid oldu. Nəyin uğrunda bu şəhidlər indi olurlar? Nəyin uğrunda bu millətin balalarını aparıb qırdırırsınız? Öz ailənin tək övladını. Neçə ildir, 26 ildir artıq. Ölkəyə milyardlar gəldi, 100 milyardlar gəldi. Məyər muzlu ordu düzətmək olmazdı mı? Məyər peşəkar ordu ödəniş əsasında, könüllü əsasında peşəkar ordu düzətmək olmazdı mı?
Necə olur ki, siz 19 oktyabr mitingində müxalifətçilərin qarşısına, Azərbaycan qadınlarının qarşısına, anaların qarşısına, o 70 yaşlı əjdər müəllimin qarşısına devləri çıxarırsınız, yedizdirib şişirdirdiyiniz o əjdahaları çıxardırsınız, amma erməninin qarşısına 18 yaşlı ananın tək övladını çıxarıb məhv edirsiniz. Bu necə ordu quruculuğudur, bu necə dövlət idarə etməsidir? Mən müraciət edirəm Azərbaycan hakimiyyətinə, durdurun bu rüsvayçılığı, bu insanların, bu xalqın şah damarına basmamış durdurun. Həll eləyin bu məsələni. Yeri gəlmişkən, yaxşı ki, bu məsələyə toxundunuz, Gültəkin xanım. Mən bu ötən yaxın dövrlərin birində hərbi səfərbərlik xidməti ilə bağlı xüsusi bir proqram hazırlamışdım. Onun Rövnəq Abdullayevin sinif yoldaşı və qohumu olan bir rəisi var, Arzu Rəhimov. O sistemdə ildə ən azı 40 min nəfərə, 40 min çağırışçıya saxta hərbi yararsızlıq arayışı verilir, sənədi verilir. Ən azı 40 min. Bir var belə kimə ki düşür, o da xüsusi hallarda, bəzən biz çox tez-tez işləyirik ki, xəstəliyi olan və gerçəkdən orduya yararsız olan insanlardan da pul alıb yararsızlıq sənədi verirlər. Biraz güzəşt edirlər o saxta sənədlərə nisbətən, real yararsızlıq sənədini bir qədər aşağı pulsuz verilməlidir, amma belə deyək də, məsələn, 1000 manat, 2000 manat alıb verirlər. Amma saxta kvota var. Hər bir rayon nə qədər saxta hərbi xidmətə yararsızlıq sənədi verməlidir ki, pulun yığıb yuxarıya çatdırsınlar. Yaxşı ki, bu məsələyə toxundunuz, o mənim yadıma düşdü ki, nəhəng pullardan söhbət gedir, böyük korrupsiyadan söhbət gedir. Bu, açılı ölkə hakimiyyətinin psixoloji deformasiyası baş verir, elə bir ki, birazdan çiğ ət yiyəcək qədər vəhşiləşirlər, elə proses gedir psixikada. Mən elə sizin verilişinizdə bu faktı demişdim ki, mənim inboxuma, deməli Facebookda bir məktub göndərmişdi bir oftalmoloq və o iddia edirdi ki, o deməli bu hərbi xidmətə çağırış məntəqələrində orada o onların nəzdində fəaliyyət göstərən o tibbi komissiyanın üzvü idi və o mənə bildirirdi ki, gedənlərin ən azı 50%-ı xidmətə yararsız adamlardı. Əksəriyyəti də o gənclərin ya revmatizm xəstəliyindən əziyyət çəkirlər, ya göz zəiflikləri var, ya da çəksizlik. Yəni, çəkiləri normadan aşağıdır. Yəni, azərbaycanlıların nə dərəcədə cılızlaşdığını, nə qədər kiçildiyini, xüsusilə oğlanların boynunun nə qədər balacalaşdığını, çəkisinin nə qədər azaldığını görürük. Mən ürək ağrısı ilə bunu deyim, Qənimət bəy, mən heç bir milləti aşağılamaq istəmirəm, amma bu da bir, bilsiz necə, bu milli məsələ deyil də, bu sosial bir bəladır, bu cəmiyyətin bəlasıdır. Mənim xalqım get-gedə başlayır Bangladeşlilərə oxşamağa. Bizim xalqımız get-gedə o zahiri görkəminə görə, balacalığına görə, o çəksizliyinə görə mi, zəifliyinə mi görə başlayıb o şərqin o ən geridə qalmış, çörək tapa bilməyən, çörək yeyə bilməyən, günə bir dollara, dollar yarıma hamballıq edən, qul həyatı yaşayan millətlərinə bənzəməyə. Biz indi oxuyuruq tarixdən ki, türklər hündür boy, yaraşıqlı, boylu, buxunlu. İndi bizim əcdadlarımız da belə olub da. Koroğlunun dəlilərinin boy buxunu təsvir olunub dastanda, Dədə Qorqudda igidlərimizin təsvirləri var. Yəni bizim genimiz tarixən belə olub. İndi mən cəmiyyətə baxıram və dəhşətə gəlirəm. Mənim azərbaycanlılarım, mənim türklərim başlayıblar Bangladeşlilərə oxşamağa. Balaca, çəksiz, boysuz, belə yazıq, üzlərində də hamısının bir əzab, əziyyət, istirab. Niyə? Çünki normal qidalana bilmirlər. Çünki ana bətnində olanda da normal avaldi, ana qidalana bilmir, həkim nəzarətindən keçə bilmir, sonra da normal qidalana bilmirlər, uşaqlar normal böyüyə bilmirlər, meyvəsiz qalırlar, tərəvəzsiz qalırlar, ətsiz qalırlar və nəticədə o xalqın həm geni dəyişir, geni cırlaşır. Həm də o, təbii ki, o genin cırlaşması gəlir, o zahiri görkəmdə də özünü göstərir ki, adam dəhşətə gəlir ki, bu xalq niyə belə kiçilsin, orta boy niyə belə azalsın, çəkicləri, niyə bu vəziyyətə gəlsin, düşsün bu xalq. Və belə, deməli, hərbi xidmətə yararsız uşaqları basıb, aparırlar ön cəpəyə, murova, gözü görmür, revmatizma xəstəsidir, çəksi çatmır orta göstəriciyə, aparırlar düşməninin, erməninin üzbə-üz, düşməninin qabağına, öz övladları isə o kəl kimi şişirdikləri
200 min dolara lambarjini aldığı övladlarını isə Yunanistana göndərirlər ki, gedin 2 həftə, 3 həftə istirahat edin, 5 milyon pul xərcləyin. Yəni bu Azərbaycan reallığı budur. Çox təəssüf.